Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Sivil Toplum Platformasının üzvü, iqtisadçı ekspert Samir Əliyevdir. Samir bəy, xoş gəlmişsiniz studiyamıza. Təşəkkür edirəm. Samir bəylə, biz Sivil Toplum Platformasının mövqe sənədi bank kreditləri, daha doğrusu dollar kreditləri ilə bağlı olan mövqe sənədi barəsində danışacaq. Samir bəy, ötən həftə yayıldı bu sənəd. Bu sənəd sanki bir çıxış yolu idi həm insanlara, həm cəmiyyətə, həm də hökumət nümayəndələrinə ki, bu sənəddən istifadə etsinlər və insanların vəziyyətini yaxşılaşdırmağa çalışsınlar. Mən istəyirdim sənəd barəsində ətraflı geniş məlumat verək. Siz nələr nəzərdə tutmuşsunuz, hansı təkliflər var? Buyurun. Bəli, siz düzgün vurğuladınız ki, bu, belə deyək də, valyuta kreditləri hansı ki vətəndaşlar götürmüşdü, sonra 2 dəfə devalvasiya baş verdi və onların aylıq ödənişi 2 dəfəyə qədər artdı. Kimsə tutaq ki, ayda 200-300 manat ödəyirdisə, devalvasiyadan sonra artıq onun aylıq ödənişi uyğun olaraq 400-600 manata qalxıb. Halbuki o kredit götürəndə bunu nəzərə almamışdı. Belə bir vəziyyətdə dollar krediti ödəyənlərin problemi artdı, vəziyyəti çətinləşdi və bununla bağlı ictimaiyyətdə müəyyən bir müzakirələr oldu. Yəni, hansı məzənnələ ödənilsin? Təbii ki, vətəndaş cəmiyyəti, müstəqil ekspertlər daim burada güzəştin olması məsələsini qabartdılar. Hökumət isə yəni, əvvəl müəyyən bir güzəştin olacağını bildirsə də, çox təəssüf ki, sonradan mövqeyi dəyişdilər və dedilər ki, bu, maliyyə intizamsızlığı yarada bilər. Ona görə də banklardan vətəndaşlar öz aralarında dil tapmalıdır. Yəni, bu deməkdir ki, vətəndaşlar yeni məzənnə ilə ödəməlidir. Düzdür, banklar tərəfindən banklar necə tələb etsə, o formada da ödəməlidir. Yəni, özlərini bir növ kənara çəkdilər. Bəli, özlərini kənara çəkdilər. Bankların da burada müəyyən qədər anlamaq olar, ona görə anlamaq olar ki, bankların özünün də öhdəliyi var, dollar öhdəliyi var. Vətəndaşlar, tutaq ki, əmanətçilər depozit yatırıbdı dollarda və onlar da haqlı olaraq yeni məzənnədə öz əmanətlərini geri istəyirlər. Yəni, əgər kredit məsələsində güzəşt olunursa, deməli, bu əmanəti də tətbiq edilməlidir. Və bankların özünün xarici öhdəlikləri də var. Təsəvvür edin ki, bankların xarici öhdəliyi təxminən 12-13 milyarddan, bu devalvasiyadan sonra gəldi 26-27 milyarda qədər artdı. Yəni, bu qədər vəsaiti banklar qaytarmalıdır. Mərkəzi bank düzdür, müəyyən bir yumşalıcı tədbirlər atdı. Yəni, ona görə atdı ki, bankların vəziyyəti doğrudan da ağır idi. Və bu yumşalıcı tədbirlər nəticəsi olaraq imkan verdi ki, banklar kreditləri restrukturizasiya eləsin. Yəni, kredit şərtlərinə yenidən baxaraq müqavilə şərtlərini yumuşatsınlar. Və banklar bu baxımdan müəyyən bir addımlar atdı. Yəni, addımlar nədən ibarət idi? Bir neçə faiz bəndi illik faiz dərəcəsi aşağı salındı və müddət uzadıldı. Yəni, elə edildi ki, kimsə tutaq ki, hər ay 200 manat ödəyirdisə, yenə də 200 manat ödəməyə başladı. Sadəcə olaraq müddət uzadıldı. Müddət artırıldı. Yəni, burada bir illik ödəyəcəkdilərsə, 2 il müddət qalır. Bəli, 2 il. Yəni, burada vətəndaşlar yeganə olaraq zaman qazandı. Yəni, hər hansı bir kompensasiya və yaxud da ki, xərclərin azaldılması baş vermədi. Sadəcə zaman. Bu baxımdan belə düşünürəm ki, əhaliyə dəstək verilməsi vacibdir. Burada təkcə əhalinin sosial vəziyyətini yaxşılaşdırması məqsədi ilə bu məsələyə baxmaq lazım deyil. Burada həm də bank sektorunun qorunması məqsədi ilə. Çünki vəziyyət ona gətirib çıxarır ki, problemli kreditlər artır. Devalvasiyadan sonra xüsusilə də xarici valyutada olan kreditlər artır. Bax, bununla bağlı mən ayrıca sual verəcəkdim. Çünki məsələnin hər iki tərəfi var. Bir banklar, bir də əhali. Devalvasiyanın sözsüz ki, banklara da təsiri var. Sözsüz ki, bu vəziyyətdən sonra bankların da sıradan çıxacağı ilə bağlı həyəcanlı proqnozlar verilirdi. Elə proqnozlardan verənlərdən biri də siz idiniz ki, bankların vəziyyəti getdikcə ağırlaşacaq. Bir tərəfdə isə əhalidir, vətəndaşlardır və heç bir günahı olmadan insanların bir növ cibinə girilir. Yəni, onlar ödədiyi tərzdə aylıq ödəyirlər, amma indi həmin məzənnənin qalxması onların cibinə sözsüz ki, təsir edir. Bax, bunun ikisinin bir arada tutulması ilə vəziyyətdən çıxış yolu kimi nə təklif etmişsiniz? Ki, nə banklar, nə də əhali bu pis vəziyyətdə qalmasın. Yəni, bu məsələ istiqamətində müzakirələr qalxdı və sonradan yenidən sakitlik yarandı və biz sivil toplum olaraq hansı ki özlərimizə missiya götürmüşük ki, cəmiyyətdə olan problemlərin çıxış yolu istiqamətini təşəbbüslər göstərir. Yəni, elə bir təşəbbüslər ki, bu, hansısa bir qrupun marağına cavab verməsin, hansısa bir, belə deyək, qrupa üstünlük verən bir addımlar olmasın. Yəni, elə bir addımlar olsun ki, bu, hamı tərəfindən qəbul edilsin. Bu baxımdan
sivil toplum platformasının ekspertləri, hansılar ki ixtisaslardan ibarət ekspert qrupu var. Oturub bu barədə düşündük və belə qərar gəldik ki, ümumiyyətlə bank sektorundan bağlı bir çox problemlər var. Yəni bu problemlər təkcə bu kreditlərdə məhdudlaşmır. Burada istehlakçı hüquqları məsələsi var. İnsanların hüquqları pozulur həm əmanət qoruluşunda, həm kredit qoruluşunda. Yəni bu istiqamətdə müxtəlif mövqe sənədləri ortaya qoyaq, münasibət bildirir. Və bunlardan biri də hansı ki daha vacibi dollar, yəni xarici valyutada, yəni nəyə görə dollar deyirəm? Çünki bizdə kreditlər bir qayda olaraq dollardır. Yəni çox az bir hissəsi avrodur və digər valyutalar demək olar ki, yoxdur. Ona görə də bunu xarici valyuta deyirik deyə biz həmişə dollar nəzərdə tuturuq. Yəni dollar valyutası məsələsini problemi aradan qaldıraq. Çünki problem qalıbdır. Problem həll olunmuyor. Yəni, ola bilsin sakitçilikdir, bu məsələ ilə bağlı qabardılmır, səsləndirilmir. O demək deyil ki, bu problem həllini tapıb. Problemin kökü onunla bağlıdır ki, bugün kreditlərin geri qaytarılması məsələsi. Yəni rəsmi olaraq 6.7% deyilir. Yəni hər 100 manatın 6 manat 70 qəpiyi bu gün geri qaytmır. Bu təbii ki rəsmidir, amma reallıqda daha çoxdur. Ən azı beynəlxalq təşkilatlar bu yaxında açıqlama verdi bundan ki, Azərbaycanda problemin kreditlərin həcmi 20%-dir. Bizim də hesablamalarımız onu göstərir ki, 20%-dən yüksəkdir. Elə təkcə beynəlxalq banka 3 milyard yəni sağlamlaşdırma addımları atıldı və yenidən bir 3 milyard da atılması gözlənilir. Yəni belə bir vəziyyətdə biz necə deyə bilərik ki, ölkədə problemli kreditlər 1.3 milyarddır. Problemli kreditlər yarandıqca bankın öhdəliklərini yerinə yetirməsinə bağlı problemlər yaranır. Hı-hı. Həm xarici banklar qarşısında, həm də əhali qarşısında. Yəni baxın, 6 bank bağlandı. Bəli. 6 bank bağlandı. Faktiki olaraq onlar öhdəlikləri yerinə yetirə bilmirdi. Və indi əmanətdən sığortalanması fondu vasitəsilə problemi müəyyən qədər həll elədilər və nəzərə alaq ki, bu bankların əmanət portfeli çox kiçik idi. Hətta bu kiçik portfelə malik bankların bağlanması ona gətirib çıxartdı ki, əmanətdən sığortalanması fondunda pul qalmadı. Sonra bank standart məsələsi gündəmə gəldi və ölkədə ikinci ən böyük əmanət portfelinə malik olan bankdır. Yəni hansı ki bu bankın kapitalı nəinki azalıb, hətta mənfiyə çevrilibdir. Yəni bu bankın bu gün demək olar ki fəaliyyət göstərə bilmir. Dövlət onun həllini öz üzərinə götürdü. Təsəvvür edin ki həmin bank bağlanır. Həmin bank bağlansa, yəni məlumatlar açıqlanmır, amma təxmini hesablamalar onu göstərir ki, söhbət burada 600 milyon civarında olan əmanətlərdən gedir. İndi görün, o banka uyğun neçə banklar var ki, onlar bugün bağlanmaq təhlükəsindədir. Və niyə bağlanmaq təhlükəsindədir? Əvvəla, devalvasiya nəticəsində onların çox böyük zərbə alıblar, yəni valyuta mövqeyini düzgün idarə etməməyi nəticəsində. Birdən-birə bir dəfəlik zərər alıblar. Sonrakı zərər isə bu kreditlərin qaytarılmamasına bağlı məsələlərdir ki, əgər bununla bağlı hər hansı bir addım atılmazsa, bu bank sektorunun çöküşünə gətirib çıxara bilər. Və biz belə bir qərara gəldik ki, burada çıxış yolları tapaq. Və çıxış yolda biz bunun əhalinin üzərinə heç bir halda razı ola bilməzdik və bankların üzərinə də ən azı bir iqtisadçı kimi bunu biz anlaşıqlı şəkildə heç vaxtı buna gedə bilmərik. Yəni elə bir çıxış yolu olmalıdır ki, ortaq mövqe tapılmalı. Ortaq mövqe, yəni heç olmasa tərəflər bu məsuliyyəti öz aralarında bölüşsünlər. Və belə qərara gəldik ki, burada üç tərəf var. Kredit götürən şəxslər, krediti verən qurum, banklar və dövlət. Hansı ki, məhz onun qərarı nəticəsində, təbii, bunu qərarın nə dərəcədə bugün obyektiv və subyektiv olması barədə danışa bilərik. Amma hər bir halda hökumətin qərarı nəticəsində devalvasiya baş verib və iki dəfə xərclər artıb. Ona görə bu öz aralarını bölüşməlidir. Və müəyyən bizim bir sorğularımız, insanların söhbətlərimiz də buna əsaslanırdı. Və insanlarda belə bir yanaşma var idi ki, onlar hansı ki 78 qəpik olanda kreditləri götürdülər və onlar bizə daim vurğulurlar ki, biz 1.05, yəni birinci devalvasiya nəticəsində olan məzənnə ilə krediti qaytarmağa hazırıq. Sonra hətta müəyyən bir fikirlər səslənir ki, biz tutaq ki, 1 manat 20 qəpikdən, 1 manat 30 qəpikdən ödəməyə də hazırıq. Yəni bu fikirlər, araşdırmalar, bütün bunların hamısını sistemləşdirdik və ortaya bir sxem qoyduq. Və bu sxem nədən ibarətdir? Biz şərt olaraq kreditləri yəni iki hissəyə böldük. Yəni bu kreditlər birinci devalvasiyaya qədər götürülmüş kreditlər 0.78% ilə olan məzənnə. Bəli, yəni hansı ki fevralın
21-i 2015-ci ilə qədər olan kreditlər əhatə edir. İki devalvasiya arasındakı olan kreditlər, yəni 21 fevral ilə 21 dekabr 2015-ci il tarixində götürülmüş kreditlər. 1 manat 5 qəpik məzənnəsi ilə. Bəli, 1 manat 5 qəpik məzənnəsi və 21 dekabrdan sonra götürülən kreditlər. Təbii ki, 21 dekabrdan sonra götürülən kreditlərə hər hansı bir güzəşt tətbiq edilə bilməz, çünki artıq bu yeni məzənnədir. Deməli, burada 21 fevrala qədər və 21 dekabra qədər olan kreditlərdir. Bizim yanaşma belə oldu ki, 21 fevrala qədər, hansı ki 78 qəpik məzənnəsi ilə götürülmüş kreditlər, bölgü belə olsun ki, vətəndaşlar onu 1 manat 5 qəpik məzənnəsi ilə qaytarsın. Çünki həmin kreditlər təkcə birinci devalvasiyada artmayıb. Həmin kreditlər həm də ikinci devalvasiyada artıbdır. Mən sizə bir rəqəmi diqqətinizə çatdırmaq istəyirəm ki, tox ki, birinci devalvasiya nəticəsində və bir məsələ xüsusilə vurğulayım, söhbət burada istehlak kreditlərindən gedir. Yəni biz bu güzəştin bütün kreditlərə şamil edilməsini tərəfdarı deyilik. Burada çox böyük 10 milyard həcmində bir vəsaitdir bütün kreditlər. Amma orada əhalinin payı onun hansı 4-də 1-dir, 2.6 milyarddır. Deməli, birinci devalvasiyadan sonra əhalinin kredit borcu haradasa 732 milyon artdı. Birinci devalvasiya nəticəsində. İkinci devalvasiya nəticəsində isə 848 milyon. Yəni, hər iki devalvasiya nəticəsində əhalinin borc yükü 1.6 milyard artdı. Yəni, 1.6 milyard devalvasiyaya görə vətəndaşlar əlavə olaraq pul ödəmək məcburiyyətinə qalıblar. İndi bizim sxem bununla bağlıdır ki, qayıdıram bayaqki məsələyə. Fevralın 21-nə qədər götürülmüş kreditlər 1 manat 5 qəpik məzənnəsi ilə əhali tərəfindən qaytarılır. Və 1.5 ilə 1.55 götürsək, yəni orada 50 qəpik fərq eləyir. Və burada yerdə qalan hissə artıq bankla dövlət arasında bölüşdürülür. Yəni vətəndaşlar 21 fevrala qədər olan kreditləri 1 manat 5 qəpiklə qaytarır və hər dollara görə dövlət bankları 25 qəpik kompensasiya ödəyir. Yəni 1.05 üstünə gəlir 25 qəpik, eli 1 manat 30 qəpik. Və 1 manat 30 qəpikdən 1 manat 55 qəpik arasında 25 qəpik və bu gün də 1 manat 50 qəpikdir məsələn. Yəni bu gün 20 qəpikdir. Yəni bankaların üzərinə daha az yük düşür. Yəni yerdə qalan hissəsini də yəni artıq banklar özləri kompensasiya eləyir. Yəni sabah məzənnə yenə də aşağı düşərsə daha çox banklar uda bilər. Bu birinci bir sxemdir. Bayaq qeyd etdiyimiz kimi. İnsanlar neçə ilə ödəməlidirlər? 1 manat 5 qəpiklə. 1 manat 5 qəpik. Bəli, yəni bir daha vurğulayıram ki, 21 fevrala qədər götürülmüş kreditlərdən gedir söhbət. İndi qayıdırıq ikinci hissə. İkinci hissə iki devalvasiya arasındakı kreditlərdən gedir söhbət. Burada biz bilirik ki, insanlar 1.05 ilə götürülübdür və yaxud da ki, yerdə qalan köhnə kreditlərdir. Yəni, ümumən götürəndə bu iki aralıqda kredit qoyuluşu çox aşağı olub. Yəni, onda çox az kreditlər götürülüb və əsas yük birinci kreditlərindir. Yəni, hansı ki, 78 qəpik götürülmüşdür və onların devalvasiya nəticəsində birdən-birə artıbdır. Ona görə həmin yəni, aralıqda götürülən kreditlər üzrə vətəndaşlar belə deyək, 1.05-dən kredit götürürlər və onlar 1 manat 20 qəpiklə krediti qaytarır. Yəni, burada 15 qəpik vətəndaşın üzərinə düşür. Yerdə qalan hissəsi hər 1 dollara görə 20 qəpikdə dövlət kompensasiya verilir. Deməli, 15 qəpik vətəndaş verir, 1.20, üzərinə 20 qəpik dövlətin kompensasiyası gəlir, 1.40. Və burada göründüyü kimi 1.40-dan 1.50 və 1.55 bankların üzərinə düşür. Yəni, məzənnə, biz bunu əslində 1 manat 55 qəpik məzənnəsilə hesablamışıq bu sxemi. İndi 1.50-dir, ola bilsin burada biraz güzəşt vətəndaşın üzərinə düşən güzəşti bir qədər də artırmaq olar. Yəni, tutaq ki, 15 qəpik yox, daha az götürmək olar. Və yaxud da dövlət 20 qəpik yox, tutaq ki, 15 qəpik olar. Yəni, sabah mən şərt olaraq deyirəm, 1 manat 45 qəpik ola bilər məzənnə. Burada dövlətin üzərinə daha az düşə bilər. Yəni bu təxminən 1.20 ilə. Eləmi? 1 manat yenə deyirəm ki 1 manat 5 qəpikdən götürülən kreditlər üzrə 1 manat 20 qəpik vətəndaşlar ödəyir. Mən düşünürəm ki bu yaxşı bir yanaşmadır. Yəni söhbət biri var vətəndaşlar 1.16 milyard ödəyir ümumilikdə. Bir də var ki yəni bu sxemi tətbiq eləsək burada çox az bir hissəsi
təxminən bir təxmini qiymətləndirmələrə görə düzdür. Bu gün məlumatlar bizim əlimizdə yoxdur. Bu məlumatlar olmadığından çətindir tam dəqiq rəqəm demək. Təxminən 1/3-ə yaxın bir hissə vətəndaşın üzərinə düşür. Geri gəlmişkən, hər iki devalvasiyadan sonra biz onu gördük ki, hökumət insanların deyil, əhalinin deyil, daha çox bankların tərəfini tutur və siz toxundunuz bank standart məsələsinə. Bank standarta pul ayrıldı ki, vəziyyətdən çıxması üçün. Amma hər devalvasiyadan sonra insanlara yardım etmək üçün, bu vəziyyətdən çıxarılması üçün hansısa bir köməklik, hansısa bir planların olması barəsində fikirlər səslənsə də bu yəni əsasını tapmadı. Yəni bunlar qərarı alınmadı. Əsasən ancaq bankların fikirlərinin yanında dayandılar, onlara dəstək verdilər. Bax, məntiqlə də götürəndə hökumət niyə insanlara deyil, banklara köməklik göstərsin ki? Siz düzgün vurğuladınız. Yəni çox təəssüf ki, burada hökumət bankların yanında durur. Yəni mən başa düşürəm. Burada hardasa bir səbəb iqtisadi dayanıqlıq məsələsidir və hökumət anlayır ki, bankları xilas eləməsə, məsələn, bank standartının timsalında biz bunu deyirik. Xilas eləməsə, burada çox böyük fəsadlar yarada bilər. Yəni burada təkcə kredit bazarı yox, əmanət bazarı, ümumiyyətlə ölkənin maliyyə dayanıqlığına problem yarada bilər. Bu baxımdan hökumətin addımı anlaşılandır. Amma digər tərəfdən nəyə görə kompensasiya vermir, amma digər istiqamətdə banklara dəstək verir. Yəni belə çıxır ki, əhali vəziyyəti hansı ki onsuz da çətinləşibdir. Əhalinin sosial vəziyyətini burada düzəltmək yox, daha çox bankları xilas eləmək. Yəni əslində bankların bu vəziyyətə düşmə səbəbinin biri də məhz bu kreditlərin geri alınmamasıdır. Nəyə görə burdan insanlara problem yaradır? Kimisə ya evindən alınır, ya kimisə kredit ödəyə bilmir deyənə faizlər artır və onun vəziyyəti daha da pisləşir. Kimisə çox təəssüf ki, qətl hadisələri, özünə qəsd hadisələri çox təəssüf ki, baş verir. Yəni bu tipli insanlar psixi travma alır bundan. Yəni belə bir vəziyyət həll etməkdənsə kompensasiya ayırmaqla, amma banklara bankları xilas etmək üçün addımlar atır. Yəni bu yanaşma düzgün deyil. Bankları xilas etmək lazımdır. Lazımdır. Mən düşünürəm ki, onsuz da Mərkəzi Bank bu vaxta qədər məlumatlar açıqlanmır, amma sonradan məlumatlar üzə çıxır, məlum olur ki, banklara dəstək verilir. Məsələn, Beynəlxalq Banka milyardlara vəsait pul verilir. Yəni, bu, təbii ki, bunun özü başqa bir müzakirə mövzusudur ki, Beynəlxalq Bank belə deyək də, bu vəziyyətə gəlib çıxmasının səbəbi nədir? Nəyə görə söhbət 5-6 milyard vəsaitdən gedir və hansı ki, dövlət bankıdır. Və bu dərəcə səmərəsiz idarə edilmiş dövlət bankının nə pulunu vergi ödəyicisi ödəməlidir? Biz ödəməliyik. Bizim vergi verdiyimiz dövlət büdcəsi ödəməlidir. Amma nəticədə bundan cəza çəkən insanlar demək olar ki, yoxdur. Halbuki biz artıq kredit ödəyə bilməyən insanların həbs olunmasını müşahidə edirik. Hansı ki, burada söhbət bəlkə bir neçə mindən tutmuş, bir neçə 10 minə qədər olan kredit ödənişlərindən gedir. O baxımdan mən düşünürəm ki, bu məsələdə hökumət vətəndaşlara dəstək verməlidir. Bunu bankların üzərinə atıb, yəni və eyni zamanda çox təəssüf edirəm ki, bunu bəzən bəzi hökumət nümayəndələri maliyyə intizamsızlığı ilə əlaqələndirir. Amma bu çox uğursuz müqayisədir. Nəyə görə uğursuz müqayisədir? Yəni bizdə tutaq ki, kommunal xidmətlərin bağışlanmasından bağlı prezidentin sərəncamı var idi, məsələn, içməli sudan bağlı. Bəli. İndi bu addım atıldı, bu humanist bir addım idi. İndi o ayrı məsələdir ki, o belə deyək, bağışlanan vəsaitlər nə qədər hissəsi əhalinin payına düşür. Yəni onun məlum olur ki, böyük bir hissəsi qeyri-əhalidir. Bu humanist addımdır. Bu barədə biz danışa bilərik ki, hə, bu addım növbəti dəfə atmaq olar, atmaq olmaz. Çünki belə bir addım insanlarda kommunal xərcləri ödəməmək kimi bir fikir formalaşdıra bilər. Amma burada söhbət kredit faizlərindən getmir. Yəni heç kim demir ki, hökumət sən belə deyək, insanların kredit dollarını dollar kreditlərini ödə. Heç kim bunu demir. Biz təklif edirik ki, hökumətin məhz addımı nəticəsində əhalinin artmış borc yükü heç olmasa tam ödənməsə, tam ödənməsə, heç olmasa bunun 1/3-ünü öz üzərinə götür. Yəni 100% sənin addımındır. Hətta dünya təcrübəsində var ki, devalvasiya olmuş ölkələrdə bu problemlə qarşılaşdıqda hökumət onların borclarını qaytardı. Səhv etmirəmsə, Qazaxıstanda belə bir nümunə vardır. Var, məsələn, elə, məsələn, Macarıstan bir addım atdı. Onlar
qərar qəbul etdi ki, köhnə məzənnə ilə qaytarılsın. Bəli, bəli. Məsəl üçün, Ukraynada, nisbətən tam köhnə olması da nisbətən yuxarı, amma yeni məzənnədən kifayət qədər aşağı məzənnə qaytarılması oldu. Yəni, başqa ölkələrdə bu təşəbbüslər var, Polşada və digər ölkələrdə var. Bu, təbii ki, hökumətin addımın nəticəsində bu baş verir. Mən başa düşürəm, hökumət məcburən bunu atıbdır. Ancaq büdcəni icra etmək üçün hökumət devalvasiya hesabına əlavə gəlir əldə edibdir və bu gəlir əldə edilən gəlir bu əhalinin heç olmasa əhaliyə. Bəli, o əhalinin puludur o və onun yəni fəsadları var ki, qiymətlər qalxıbdır və yaxud da digər problemlər yaradır. Buna görə də biz düşünürük ki, bu məsələdə maliyyə intizamçılığı ilə bunu əlaqələndirmək düzgün deyil və yaxud da ki, kimsə yeni məzənnə ilə ödəyibdir və nəyə görə yerdə qalanlar ödəməli deyil. Bu tipli misallar mən düşünürəm ki, burada yeri gəlmiş uğurlu deyil. Mərkəz Bankın rəhbəri Elmar Rüstəmov bir neçə gün bundan əvvəl qeyd etdi ki, ilin axırına qədər növbəti devalvasiya gözlənilmir və bu xəbərdə bir qədər insanları daha da həyəcanlandırıb. Çünki ilk devalvasiyadan əvvəl də Elmar Rüstəmov belə bir açıqlama vermişdi. İkinci devalvasiyadan əvvəlsə Mərkəzi Bankın rəsmi açıqlaması olmuşdu. Hər ikisindən 2 gün keçdikdən sonra devalvasiyanın şahidi olduq və indi də yeni bir devalvasiyanın olacağı barəsində proqnozlar var. Hətta xarici banklardan biri, Deutsche Bank da bu barədə mətbuatda, bugün gedən mətbuatda növbəti devalvasiyanın olacağını deyiblər. Bunu da həm də əlaqələndirirlər ki, federal uçot dərəcəsi bu yaxında yeni uçot dərəcələrinin açıqlamalıdır və bununla da əlaqələndirənlər var. İyunun əvvəllərində baş verməlidir bu hadisədə. İndi növbəti devalvasiya olsa, yenidən əhali həmin problemlə yenə üz-üzə qalacaq. Dollar kredit olanlar yenidən, artıq məzənni ilə yenidən, yəni yəqin ki, banklar güzəşdə getməyəcək və onlar həmin artıq 60 məzənni ilə pul ödəməli olacaqlar. Sivil toplum platforması olaraq bunun qarşısını alması üçün hər hansı bir təklifiniz var? Təbii ki, devalvasiya olanda elə ilk növbədə bu dollar krediti ödəyən şəxslər adam düşünür ki, bunların taleyi necə olacaq? Mən hələ sahibkarları qoyuram kənara, hansı ki, onların götürdüyü məbləğlər 10 minlərlə, 100 minlərlədir. Yəni, vətəndaşlar da bir neçə min götürüb və onların yükü artır devalvasiyaya görə. Bəli, Fedin iyun ayında iclası olmalıdır. Ayın 14-15-i və bu yaxında protokol açıqlandı və məlum oldu ki, gözlənilir. Çox dərəcəsinin artırılması gözlənilir. Yəni, ilin sonuna qədər iyul, bir də təxminən bir oktyabr, sentyabr, oktyabrda, yəni bir 4-5 dənə görüş qalıbdır və proqnozlar onu göstərirdi ki, 2 dəfə artırılma baş verməlidir. İndi ən azı, yəni bir dəfə yəqin ki, artım olacaq. Bu artım olarsa, bu təbii ki, dollar bahalaşdıracaq. Dünya valyutalarının münasibətdə eyni zamanda doların bahalaşması bir qayda olaraq təsir göstərir neftin qiymətinə, neftin ucuzlaşmasına və neftin də ucuzlaşması bu manata təsir göstərir, təzyiq edir manata. Belə bir vəziyyətdə təbii ki, hökumət bir sıra addımlar atmalıdır. Yəni bu kompensasiyanın tətbiqinin ən azı indi o baxımdan vacibdir ki, manatın məzənnəsində müəyyən bir sabitlik var. Yəni 1.55 idi yeni devalvasiyadan sonra. İndi artıq düşübdür 1.49-dan bir qədər çoxdur. Bu yeni yəni məzənnə həm də hökumətin yükünü azaldır. Və indi bu addımlar atılarsa, yəni gələcəkdə devalvasiya olacaq təqdirdə bu addım atılması çətinləşə bilər. Ona görə indi bu 1.50 məzənnə fiksasiya olunsun, fiksa alınsın, qeydə alınsın və onun əsasında bu sxemlər tətbiq edilsin. Bu addım atılmalıdır. Ən azı hökumət təzil olaraq bu faizlərin hesablanması, hansı ki kreditlərin verilməsi gecikdirilir əhali tərəfindən və buna görə faizlər hesablanır. Ən azı bütün kreditlər restrukturizasiya olunmalıdır və belə deyək, bu faizlərin hesablanması dayandırılmalıdır gecikən kreditlər üzrə. İkinci məsələ, bəzi banklar atdı, bu çox yaxşı addımdır, amma çox təəssüf ki, 1-2 bank bu addım atdı. Yəni, addım mahiyyətindən ibarətdir ki, dollar kreditləri manata çevrilir. Yəni, düzdür, bu yeni məzənnə ilə keçirildi. Yəqin ki, bu kompensasiya mexanizmi tətbiq olunsa, yəqin ki, bu daha yaxşı olar. Yəni, dollar kreditlərin manata çevrilməsi bunun özü də gələcəkdə baş verən devalvasiyanın qarşısını alır və hökumət dollar kreditlərinin verilməsini məhdudlaşdıran addımlar atdı. Mən düşünürəm ki, bunun özü də
ona gətirib çıxaracaq ki, banklar məcbur olub əhaliyə manatla kredit versinlər ki, gələcəkdə devalvasiya kimi problemlər, fəsadlar yaratmasın. Yəni bu addımlar atılarsa, mən düşünürəm ki, əhəmiyyətli dərəcədə əhalini qorumaq olar. Yeri gəlmişdə, Sivil Toplum Platforması bütün bu maliyyə dəyişikliklərini diqqətdə saxlayır, iqtisad qrupu xüsusi olaraq diqqətdə saxlayır və bütün bunlarla bağlı zaman-zaman insanlara açıqlamalar verəcəklər və mövqe ortaya qoyacaqlar. Sami bəy, sizin sənədinizlə, bu sənədlə bağlı yeri gəlmişəm, Milli Məclisdə də bu sənəd, belə bir müzakirələr keçirildi bu vəziyyətdən çıxması üçün və elə həmin günü bu sənəddə yayımlandı. Hər hansı bir reaksiya var mı hökumətdən və yaxud da ki, Milli Məclisdən bu sənəddə bağlı? Yəni, çox tədqiqə layiqdir ki, biz mövqe sənədini paylaşandan sonra müəyyən qədər cəmiyyətdə bir canlanma yarandı. Hətta bununla bağlı vətəndaş cəmiyyətdə qoşuldu, müəyyən bir ictimai müzakirələr təşkil edildi. Yəni, biz bundan çox sevinirik və bundan başqa, siz də qeyd etdiniz ki, millət vəkilləri təşkilər. Orada biz 3 tərəf, onlar bizdən fərqli olaraq 4 tərəf. Yəni, hər bir halda bu təşkilərin olması çox yaxşıdır. Biz yəni, müəyyən millət vəkillərini söhbət elədik, onlar yəni, bizim bu təşəbbüsləri bəyəndilər. Hətta bəzi fikirlər də səsləndi bu sənəddən parlamentdə. Bu hansı ki bu tədqiqə layiqdir. Yəni, hər bir halda biz çox istərdik ki bu məsələdə millət vəkilləri, dövlət qurumları ilə aktiv iştirak edək, görüşü müzakirə aparaq. Yəni Mərkəzi Bank, Maliyyə Bazara Nəzarət Palatası, Maliyyə Nazirliyi dövlət tərəfindən təmsil olunsun. Sonra prezident yanında iqtisadi müşavir Natiq Əmirov hansı iqtisadi islahatlara məsuldur və millət vəkilləri və vətəndaş cəmiyyəti, o cümlədən sivil toplum platformu. Yəni bununla bağlı bir müzakirə təşkil etmək olar, bir forum təşkil etmək olar və burada müzakirə hərə öz fikirlərini desin və optimal bir variant tapaq. Mən hamının xeyri üçün. Və hamının xeyri üçün, yəni burada mənim, sənin və kimsə təklifindən söhbət getmir. Optimal bir fikirlərin ortaya çıxmasından gedir. Mən düşünürəm ki, bir müzakirə təşkil olunsa, çox faydalı bir nəticələr ortaya çıxar və həm dövlət faydalanar, həm banklar faydalanar, həm də əsas olan əhali faydalanar. Və ən azı hökumət də bilər ki, bu təşəbbüslər əhalinin fikirlərini təmsil edir. Hansısa bir qrupun yox, əhalinin geniş təbəqəsini təmsil edir və atdığı addımda əhali tərəfindən müsbət dəyərləndirilir. Yəqin ki, Sivil Toplum Platformasının iqtisad qrupu bu sahədə də, bu forumla bağlı da yəqin ki, hansısa addımlar atacaq və onlarla görüşlərə belə deyək, cəhd edəcəklər. Yəqin ki, uğurlu nəticənin olacağına ümid edək belə deyək. Bəli, bəli. Biz çalışacağıq və əlaqə yaratmağa və bu forum əgər təşkil olunarsa, mən düşünürəm ki, burada təkcə vətəndaş cəmiyyəti yox, burada təkcə banklar yox, həm də ölkənin iqtisadi sistemi bir fayda görər. Təşəkkürümü bildirirəm Sami bəy. Gəldiyiniz üçün və sənədinizi açıqladığınız üçün ictimaiyyətdə yəqin ki, bundan sonra daha ətraflı məlumat oldu ki, Sivil Toplum Platformasının bu problemlə bağlı mövqeyində nələr yazılıb, nələr deyilib. Qonağımız Sivil Toplum Platformasının üzvü iqtisadçı ekspert Samir Əliyev idi. Aktual verilişi burada şimdi yekunlaşdırır. Növbəti görüşlərdə ki, salamat qalın.